Dövlət İmtahan Mərkəzi ötən gün keçirilən doktorantura və dissertantura səviyyəsində xarici dildən qəbul və fəlsəfə doktor imtahanlarında qeydə alınan problemə aydınlıq gətirib. Qurumdan bildirilib ki, bu imtahanlarda iştirakçıların dinləyib anlama bacarıqları da yoxlanılır. Çox təəssüf ki, yəni dünən keçirilən imtahanda istifadə olunan bu qeyd elədiyimiz dinləmə mətnlərinin səsləndirmə qurğusundakı ardıcıllığı və onlara cavab vermək üçün kitabçada olan dinləmə mətnləri üzrə sualların ardıcıllığı dəyişik verilibdir. Bu hal aşkar olunduqdan sonra uyğunsuzluq haqqında imtahan iştirakçılarına məlumat verilib və dinləmə mətnləri yenidən səsləndirilibdir. Ancaq müəyyən vaxt itkisi yarandığı üçün Dövlət İmtahan Mərkəzi tərəfindən imtahanın müddəti əlavə olaraq 30 dəqiqə artırılıbdır. Yəni bu uyğunsuzluğun yaratdığı anlaşılmazlığı yerində aradan qaldırmaq mümkün olubdur. Dövlət İmtahan Mərkəzi bununla belə baş verən uyğunsuzluqla əlaqədar bütün imtahan iştirakçılarından üzr istəyib. Üstəlik imtahanı yenidən keçirmək haqqında qərar qəbul edib. Baş vermiş halla əlaqədar dinləmə mətnlərinin cavablandırılmasında çətinlik çəkdiklərini iddia edən iştirakçıların müraciətləri əsasında Dövlət İmtahan Mərkəzi tərəfindən onların bu imtahandakı yalnız dinləmə bloku üzrə nəticələri ləğv edilərək həmin blok üzrə yenidən imtahan təşkil olunacaq. Bu imtahandan toplanılan bal dinləmə bloku üzrə imtahanın nəticəsi kimi əsas götürüləcək. Qeyd edək ki, dinləmə bloku imtahanında yenidən iştirak etmək istəyənlər iyunun 16-sı saat 17:00-a dək Dövlət İmtahan Mərkəzinə ərizə ilə müraciət edə və ya şəxsiyyət vəsiqəsinin və imzalanmış ərizənin skan edilmiş surətini info@dim.gov.az poçtuna yollaya bilərlər. İmtahan tarixi barədə yaxın günlərdə məlumat veriləcək.